Azərbaycandan ixrac olunan qeyri-neft mallarının həcmində artım var. 2017-ci ilin ilk 4 ayının yekunlarına görə ixracın həcmi 408 milyon dollar olub. Azərbaycanda istehsal olunan malların satıldığı ölkələrin sayı da artıb. 2017-ci ilin 4 ayı ərzində Azexport portalına daxil olan ixrac sifarişləri 111 milyon ABŞ dolları həcmində olmuşdur. Bu sifarişləri aylar üzrə böldükdə fevral ayı 6,5 milyon dollarlıq sifariş olmuşsa mart ayı 27 milyon dollarlıq artıq aprel ayında bu 30 milyon dollara yaxınlaşmışdır bu sifarişlər. Və ötən 4 ayı təhlil edəndə aydın olur ki, ixrac sifarişlərinin coğrafiyası da genişlənmişdir. Yəni, tək qonşu ölkələrdən yox, ABŞ-dan, Kanadadan, Çindən, Hindistandan, Böyük Britaniyadan, Misirdən, Benindən, Cənubi Amerika Respublikalarından Azexport portalına ixrac sifarişləri daxil olmuşdur. İxrac olunan malların siyahısı da çox genişdir. Burada kənd təsərrüfatı məhsulları ilə yanaşı digər sektorlarda istehsal edilən məhsullar da var. Məsələn üçün, son aylarda Azərbaycandan sifariş olunan məhsulların içərisində xalçalar, avtomobil yağları, günəş panelləri, bəzək əşyaları və digər məhsullar var.